Gəlmişik Muradın əşyalarını yığmağa. Murad, oğlum. Murad bundan sonra bizlə yaşayacaq. Hı? Atanla mən boşanırıq, oğlum. Amma bu sənin həyatında heç nəyi dəyişməyəcək. Mən yenə də sənin ananam. Atan yenə də sənin atandır. Biz səni çox sevirik, oğlum. Atam səni sevir axı. Özü deyib mənə. Sən onu sevmirsən heç. Elə deyil, Murad. Evlilik bəzən biz istədiyimiz kimi getmir. Biz atanla indi o vəziyyətdəyik, oğlum. Amma sən məktəbindən ayrılmayacaqsan, dostlarından ayrılmayacaqsan. Amma atamdan ayrılacam, hə? Atam da evimizə gəlməyəcək, hə? Məndən ayrılmaq istəyərdin? Hə? Bağışda, bəlkə də bunu sən əvvəldən deməliydin. Sən mənə söz vermişdin, hə? Söz vermişdin. Atamdan ayrılmayacaqsan. Murad. Əlini çək. Sənə nifrət eyirəm. Sənlə qalmaq istəmirəm. Sən mənə atamdan ayrılmağa çalışırsan. Murad, mən sənə xoşbəxt olmağı istəyirəm, oğlum. Başa düş məni. Hal-hazırda bədbəxtəm, ana, bədbəxt. O da sənə görə bədbəxtəm. Əgər sən atamın evi qayıtmağına icazı versəydin, atam o qızın yanında qalmazdı. Mənə görə o qızın yanında qaldığını fikirləşirsən? Hə, sənə görə. Sənə nifrət eyirəm. Mənə nifrət eləmirsən. Eyirəm. Mənə nifrət eləmirsən. Eyirəm. Yox! Oğlum, de ki, məndən qalmaq istəyirsən. Əlimi çək. De ki, məndən qalmaq istəyirsən, de. Əlimi çək. Oğlum, de ki, məndən qalmaq istəyirsən, de. Əlimi çək. Sənə nifrət eləm, istəmirəm səni. Murad, sən get əşyalarını yıx, mən səni gözləyirəm, yaxşı? Murad, oğlum. Sən neynəmək istəyirsən, hə? Neynəmək istəyirəm ki? Neynəmək istəyirsən sən? Murad özü istədi. Biz nə yaşamaq istəyir? Belə şey olmayacaq. Amma oldu. Muradın vəlayəti məndədir, heç yerə gedə bilməz. İstəsən get de ona. Get Murada de ki, getmirsən heç yerə. Amma sənə deyim, Muradın vecin olmayacaq. Get de, səni nifrət eləsin. İstəyirsən nifrət eləsin sənə. Oğlumu heç yerə apara bilməyəcəksən. Ay sen, çıx get evimdən. Mən içəri getmirəm. Dedim, sənə gəl evimdən. Polis çağıracam yoxsa. Muradı məcburən burada saxlamaq istəyirsən. Dəhşət sənə. Atası ilə yaşamaq onun haqqıdır. Murad haqqında nəsə deməyə sənin haqqın yoxdur. Amma sənin də haqqın yoxdur. Onun bir atası var. Heç olmasa bunu başa düşsən, hamımız rahat yaşayarıq. Aysel, mən onun anasıyam. İnan mənə, məni hövsələdən çıxartmaq istəməzsən. Muradın tək anası yoxdur. Atası da var. Harada istəyir, orada yaşayacaq. Yəni bizi ilə. Aysel, nə olub burada? Heç, Murad bizlə yaşamaq istəyir, gəldiyi əşyalarını toplayaq. Amma hər zamanki kimi Muradı başa düşməyən bir anası var. Razı deyil. Oğlumu heç yerə apara bilməyəcəksiniz. Nə qədər ki polis çağırmamışam onlar. Arvadı da götür, get burdan. Aysel, bura gəlməmişdən əvvəl mənə xəbər verməliydin. Mən neyliyim mi? Murad özü istədi. Dedim, mənə deməliydi.
Atama istedim ha. Yani bura gelmeyi ben istedim. Oğlum. Murat belə olmaz axı. Ata sen özün beni istemirdin. Ben sizle kalmak isterim ata. Oğlum. Niye bir eləyirsən axı ha? Ne olar gitme gel danışaq. Ben istemiyorum da burada kalmak. Ben atamla bir yerde kalmak istiyorum. Sen hakikaten beni günahlandırırsan. Ben ancak senin yaxşılığını istiyorum. Elədiyin şey səhv idi oğlum. Ama ben seni qınamıram ki. Ama ne olar icazə ver kömək eləyim sənə. Ata gedək də. Oğlum bir dəqiqə deyəm. Murad anan haqlıdır. Gəl üçümüz oturaq bu barədə danışaq ha oğlum. Axı belə olmur, olmur belə. Ata mən istəmirəm də burada qalmaq. Mən hiç danışmaq da istəmirəm. İnan ki, mənim bundan xəbərim yox idi. Qalsam, xoşbəxt olmayacam. Yalvarıram sənə. Nə olar atamdan ayrılma. Ayrılma, qurban olum. Oğlum, benim məqsədim bu deyildi. Yaxşı, otağımı niyə girib qarışdırmısan? Murad. Bütün məktəb mənə biabır eləyib. Murad oğlum, sakit ol, həm oğlum. Sakit ol sən burası. Nə sakit ol, nə sakit ol? Yaxşı, tapmısan, niyə bura gətirirsən? Bütün sinifdəklər mənlə məzələnir. Mənə oğru deyirlər. Bütün mənim məktəbi biabır eləmişsən. Sənə nifrət eləyirəm, istəmirəm səni. Oh,
Nigar. Nigar. Nigar, sakit ol. Sevda. Murat gitti Sevda. Murat gitti Sevda. Nigar dur, sakit ol, dur. Sevda. Murat gitti Sevda. Murat gitti. Nigar, Nigar biraz sakit ol. Gel gidelim, gel. Yakış olacak biraz sakin ol. Asiye, sen böyle bir şey mene demeden nece diyebilirsin? Nece Asiye? Sakin ol, uşaklar işitecek. Asiye, Murat'ın problemi çok ciddi. Ben bilmiyorum, sen bunu başa düşürsen ya yok ama bu çetin vakti onun teyze mene yok. Anasına da ihtiyacı var. Ele onu bu vaziyette salan onun anasıdır. Ben onu kömelemeye çalışıram. Uşağın yanında olmak nasıl gitti onu bir yabır eledi. Asiye, Nigar'ın burada günahı yoktu, başa düş. Nigar'ın günahı yoxdur deməli, hə? Nə tez yadından çıxdı? Bəs Nigar Murada pis təsir eləyirdi. Murad bizlə yaşamalıydı. Nə oldu? Əsir, mən də bunu istəyirəm, amma belə yox. Muradın bu çətin vaxtı stressiz keçirməyi hər şeydən vacibdir. Bəs mən nə istəyirəm? Buna görə özümü öldürürəm də? Sən başa düşmürsən ki, mən ona görə çalışıram. Mən istəyirəm ki, Murad bilsin ki, onun arxasında duracaq bir ailəsi var. Hiss eləsin bunu. Asil. Da anası kimi onu biabır eləməyim. Asil, bax, yenə deyirəm sənə. Muradın problemi ciddidir. Onu sağaltmalıyıq. Bunun üçün də onun ailəsi olaraq, üçümüz oturub danışıb həll eləməliyik. Onu problemlərdən qaçırmaqla yox, Asil. Bu belə həll olunmur. Açıq danışmaq istəyirsən. Hə. Nigar və açıq danışma. Nə tez yadından çıxdı? Öz uşağından istifadə elədi ki, sənə oyun qursun. Amma o səni seçdi. Muradı artıq görə bilməyəcəksən. Oğlum, hardadın? Nə edəmsən uşağa? Səni seçmişdi. Buna imkan verə bilməzdim. Sən necə eləyə bilərsən buna? Nigar, nə edəmsən uşağa? Nigar! Hala oğlum, oğluma nə edəmsən? Yaşamağına icazə verə bilməzdim. Gələcəyini düşünməyən atayla yaşamağına icazə verə bilməzdim. Buna məcbur idim. Öldürəcəm səni, Nigar, öldürəcəm səni! Çakıydın oğluma! Heçin öz yolunda deyil Sevda. Mən çapaladıqca hər şey daha da çətinləşir. Mən onun anasıyam da. Mən başqa nə edə bilərdim axı? Oğlum səhvlər eləyirdi, nəsə oğurluyurdu. Mən onun səhvini düzəltməliydim axı. Sən səhv eləmədin, sən hər şeyi düz eləmişsən Nigar. Nə olar, özünü bu qədər incitmə. Nigar, sən bir dənə bunu düşün. Murada hamilə olanda heç ağlına gələrdi ki, bu günləri yaşayacaqsan? Əlbəttə ki, yox. Bax, gələcəkdə də dönüb arxaya baxanda
bu günlər yadına düşsə, heç nə hiss eləməyəcəksən. Və mən əminəm ki, heç yadına belə düşməyəcək. İnşallah, Sevda. İnşallah sən dediyin kim olarım. Olacaq. Nigər, neynə mi fikirləşirsən? Gidib Muradı gətirəcəksən. Bunu eləməyəcəm, Sevda. Niyə ki? Uşağın vəlayəti səndə deyil ki. Get polislə qaplarına. Neyniyə bilərlər sənə? Heç nə. Mənə neyniyə bilərlər ki? Amma bunu eləsəm, qorxuram Muradı özümdən uzaqlaşdıraram, Sevda. Məncə tək çarə zamana buraxmaqdır. Murad necə də şanslı uşaqdır. Sənin kimi düşüncəli, gözəl anası var. Bunu eşitməyə məni bilirsən nə qədər yorur. Murad üçün hər şeyin doğrusunu eləməyə çalışıram. Amma mən hər addım atdıqca o məndən uzaqlaşır. Onun üçün hər şeyin yaxşısını eləməyə çalışıram. Amma əlim qolum bağlı dindi. Heç nə eləyə bilmirəm, Sevda. Amma elə bil məndən qisas alır. Aysel'in tərəfini tutur. Gözümün içinə baxa-baxa getdi, Sevda. Mən indi oğlumu tanıya bilmirəm, Onunla savaşmaq mənim gücümü alır. Məncə o sarbaş ifrit öyrədir Murada. Uşağın başını qarışdırır. Lap elə desə də. Nə olsun? Nigar, bir də belə düşün də. Murad heç tərəf saxlamır, Murad sadəcə anasının atasına düşkün uşaqdır. Məncə o sizin ayrılmağınızı hələ də qəbul eləyə bilmir. O buna heç cür öyrəşə bilmir. Amma öyrəşmişdi. Hə, düzdür. Amma o, sizin qurduğunuz iki nəfərlik həyatı öyrəşmişdi. Məncə o sizin ayrılmağınızın travmasını hələ də yaşayır. Ona görə sizə qarşı agresivdir, əsəbidir. Yaz uşaq neynəsin? Hər şey onu incidir. Elə buna görə də getməyəcəm, onu dalayacaq. Onu incitmək istəmirəm, Sevda. Gözləyəcəm, özü mənə qayıtsın. Düz eləyirsən. Getmə. Onsuz da gələcək. Murad hamımız yaxşı tanıyırıqdı. O sənsiz heç vaxt qala bilməz. Gələcək, sən də biraz səbirli ol. Çox sağ ol. Açın sənəcək. Zəhra nə tərdə qaqasını çox istəyir. Alo. Ha, ha, işinə buyur. Görürsən mi? Sən bacınla oynayanda, mehriban olanda atanın dilinə xoş gəlir. Hə, Selim. Deyirəm, hər bir qız uşağına qaqa ağzında. Balaca vaxtı onunla bir yerdə oynasın, böyüyəndə də ona arxa dayaq olsun. Sizin qardaşınız olmayıb ki? Haradadır mənim o vaxt? Mənim qardaşım yox, yox. Amma qonşumuz Fatma Nisə nənənin balaca nəvələri var idi. Mən də onlardan oynayordum. Bezəndə məndən qapaz vururdular təpəmə. Mən də gözümün suyunu tökə-tökə gedirdim Gülavatın nənəmin yanına. Gülavatın nənəm də mənə hirslənirdi, bir qapaz da o qordu, qıvlasız. Deyirdi ki, bax, sənin nə ölümün var gedib onlardan oynayorsan. Nağarım,
Mən də balacaydım da, adı arxıyırdım. Adam bir quş kimi tutağızının başında nə qədər tək oturar. Darxıyırdım, ürəyim dözmürdü, təzdən gedirdim, oynardım, təzdən döyürdülər məni. Orada qızlar yox idi ki, oynamağa, qohumdan, qomşudan. Usuldu, dəliydim mi? Niyə oynamıyordum? Gedib oynayardım da, bütün günü Cılavatın nənəmin konserinə qulaq asmaqdan da canım qutarardı. O qədər deyinirdi ki, qulaqlarım ağrıyırdı. Orada yadıma saldı. Gəldiyin üçün çox sağ ol, Sevda. Nə olar özünü incitmə, yaxşı. Biraz səbirli ol. Əlimdən gələn eləyərəm. Yaxşı. Mən gedim. Sən biraz dincəl, yaxşı. Nə lazım olsa mənə xəbər elə. Yenə gələcəm. Yaxşı. Yaxşı. Sən gələndən mən sənlə başqalaşdım. Sənlə böyüdüm, sənlə uşaqlaşdım. Sənin sevgini yaşayandan sonra mən mənə yad olan sevgilərə uzaqlaşdım. Sənlə ayaqdayam, hərdən olsam da yorğun. Sən varsansa mən görünmərəm solğun. Oğlum, həyatımda yaşadığım ən ürvi duyğum. Oğlum, varlığınla sevincdən gözlərim dolğun. Oğlum, yolun olsun həmişə xoşbəxtliyə doğru. Səninlə heç nədən yox qorxum. Həyat bir rəsimsən orada ən gözəllək. Həyat verdin bizə nur saç ömrümüzə. Sənlə ayaqdayam, hərdən olsam da yorğun. Sən varsansa mən görünmərəm solğun. Oğlum, həyatımda yaşadığım ən ürvi duyğum. Oğlum, varlığınla sevincdən gözlərim dolğun. Xoşbəxtliyə doğru. Oğlum, mənim səninlə heç nədən yox qorxum. Oğlum. Oğlum. Necə ola bilər, Sevda? Anar axı səhər buradaydı, dedim Muradı evə aparacam. Mən deyirəm də, neyinibsə Aysel eləyib. Çünki Nigarın dediyinə görə, Anarla danışmağı sənin dediyin kimidir. Bu Aysel'in manipulyasiyası adamı öldürəcək, ala bilər uşağı nə deyib.
hər nə deyibsə, uşağın beynini qarışdırıb. Murad anasına belə söz deyəcək, uşaq deyil. Bəs indi necə olacaq? Vallah, Nigar dedi ki, gözləyəcəm. Həqin ki, Leyla biz gözləməyəcəyik də. Necə yəni, biz nə eləyə bilərik ki? Mənim bir planım var. Hər şey üçün çox sağ ol, Tural. Bu psixologiyaya aid olan məlumatlar mənə çox lazım olacaq. Deyməz. Sən də görün Muradla danışa bildin. Təəssüf yox. Hələ də mənə işsidir. Fikirləşir ki, onu alçaltmışam. Bilirəm, anana hirslisən. Amma inan ki, ona qarşı elədiyim bu hərəkət ona həqiqətən incidir. Sən amma fikirləşirsən ki, fikirləşsəydin, o incitməzdi. Oğlum, bax. Ananla həyat yoldaşı olaraq biz nə yaşamışıqsa bu ikimizin arasındadır. İkimiz də səni çox sevirik. Yəni, necə deyim, ata-ananın uşaqlarına qarşı olan sevgisi tamam başqadır, Murad. Anam mənə nə qədər sevirdisə, ən az səni də o qədər sevirdi. Oğlum, anan sənin yaxşılığını istəyir. Başqa heç nə. Murad gec-tez sənə haqsızlıq elədiyini anlayacaq. Ona zaman verməklə ən düzgün yolu seçmişsən. Birdən məndən daha da uzaqlaşır. Birdən evə qayıtmaq istəmədi, onda. Mən burada qalmaq istəyirəm. Murad, oğlum, bax, sənə dəfələrlə demişəm ki, bura sənin evindir. İstədiyin qədər burada qala bilərsən. Amma yenə deyirəm, sən, mən, anan... Yəni, oturub bu barədə üçümüz danışsaq, hamımız üçün yaxşı olar. Əsas da sənin üçün yaxşı olar. Mən danışmaq istəmirəm. Göy danışsaq, nə olacaq ki? Onu sizə məktəbdə də bir yabr olmuşam. Yetkinlik yaşına çatmış uşaqların dostlarının yanında necə görünməsi çox vacibdir. Hərdən onlar buna görə valideynlərinə səbrəşə də bilirlər. Əslində, bəzən haqlı səbəbləri də olur. Amma mən inanıram ki, sən Muradla danışmaq üçün düzgün yol tapacaqsan. Ümid eləyirəm. Əslində, heç nə üçün gec deyil. Bu uzun yolda sadəcə bir maliyyədir. Amma yol davam edir. Yadındadır sən mənə bir dəfə bir söz demişdin, hə? Bəzən istəsən də gələcəyin olmaya bilər. Onda o sözü sən niyə demişdin? Çünki mən ailəmi, evladımı itirmişəm. Oğlum Uğur 2 yaşındaydı. Maşınla gəzməyə çıxmışdıq. Qarşı yoldan gələn maşın yolundan çıxdı. Hər şey gözümdə qaraldı. Yer ona görə deyirəm ki,
heç bir savaşı məğlub olmuş kimi qəbul eləmə. Ümumiyyətlə çalış, heç nəyi savaş kimi qəbul eləmə. Sənlə Anar, Murad üçün dünyada ən dəyərli varlıqlarsınız. Mən inanıram ki, siz ortaq dil tapacaqsınız. Yaxşı da Sevil. Birazdan işim qutarsın, gələcəm. Aysirgilə gələcəm. Hə. İndi iş görüşməsində. Amma gecikmə, yaxşı hakim. Yaxşı, yaxşı, narahat olma. Oldu. Ata, ata, ata. Axşam telefonla planşetimi götürə biləcəm. Eşidirsən məni, ata, alo. Bu telefonla qovuşana qədər mən dəli olacam burada. Ata. Sevil. Başa saldıqda uşağı da, hər şey aydındır da. İncitmə də mənim balamı da. Heç olmasa bircə dəfə də mənim tərəfimi tut da. Olmaz? Yaxşı, yaxşı. Mən işim var. Gələndə danışarıq hər şeyi. Yaxşı? Yaxşı. Düş qabağıma. Qızım, nə olar? Ver Nurxanın nömrəsini mənə. Sizdən çox xahiş edirəm. Mən onunla mütləq danışmalıyam. Mən başa düşürsünüz. Mütləq danışmalıyam. Xəstələrlə bağlı məlumatı təəssüf ki, verə bilmirəm. Axı, mən onunla danışmalıyam, qızım. Nə olar, xahiş edirəm. Bunlar laboratoriyaya gedəcək. Nigar xanım, mən sizin şəklinizi qəzetdə görmüşdüm. Orxan yıxılanda ona siz kömək eləmişsiniz. Allah sizdən razı olsun. Xanım dünən Orxan bəyi görməyə gəlmişdi. İndi də nömrəsini istəyir, mən də verə bilmərəm dedim. Mən onunla mütləq danışmalıyam. Çox xahiş edirəm. Mən çox istəyirəm onun nömrəsini alım. Nə olar, mən ona mütləq zəng eləməliyəm. Bilməliyəm necədir. Dünən elə-belə gördüm, amma bilmirəm yaxşıdır, pisdir. Nə olar, məni başa düşür. Təəssüf ki, bəzi qaydalar var. Axı, mən mütləq onunla danışmalıyam. Təcili danışmalıyam. Əgər siz də anasızsa, məni başa düşərsiniz. Siz Orxan nəyisiz ki? Anasıyam. Xanım Orxanın nömrəsini verərsən. Başda, Nigar xanım. Çox sağ olun. Çox təşəkkür edirəm. Sağ olun. Bir də gəl məlumatlara baxın. Qızım, yazın. Gəl, daşqın, gəl. Ay, xoş gəlmişsiniz, Sevil xanım. Çox sağ olun. Necəsən, daşqın? Yaxşıyam, siz necəsiniz? Çox sağ ol. Necəsən, Murad? Yaxşıyam. Murad, məktəbdə olanlara görə səndən üzr istəyirəm. Bir daha olmayacaq, hə, daşqın? Hə. Heç vaxt olmayacaq bir də, söz verirəm. Çünki biz bir ailəyik. Sənə hədiyə almışam, ailəmizə xoş gəldin hədiyəsi. Murad, əgər bir də daşqın sənin xətrinə dəysə, mənə zəng gəlirsən. Eşitdin? Məncə daşqın anardan da üzr istəməlidir, hə? Asəl, yaxşı da əzizim. Dəni, uşağın üstə çox getməyək də. Anar əmi, üzr istəyirəm. Narahat ol. Mən Gülnaza baxım, gəlim. Yaxşı. Sənin də gözün aydın. Oğlun sənin yanındadır. Buna çox sevindim. Hakim də çox sevindi. Çox sağ olun. Keçin, keçin, eləşin, deyəm mən. Gəl, daşqa, gəl, otur. Deyirəm, buraya gələndən yuxu da görmürəm, danamaqda qalmışam. Yəqin yeri dəyişmişsən də ona görə. Birinci dəfə yuxu gördüm, o da əcaif, qəraif bir yuxuydu. Nə yuxuydu elə? Deməli, görürəm ki, həyətimizdir, kəndimizi görmüşəm. Həyətimizdə hər şey olduğu kimidir. Qapımızdan çəpərimiz, bağımız, ağaçlarımız, hətta Gülavatın nənəmin təndiri də öz yerindədir. Amma qəribə bir şey olubdu. Həyətin ortasında taxt qurulub, taxtın üstündə rəhmətli Gülavatın nənəm oturubdu, onun da yanında mən oturmuşam. Belə ətrafımızda da çoxlu belə əli xəncəri kişilər var köhnə filmlərdəki kimi. Deyirəm, bəlkə sən Sultan Süleyman serialına baxmışsan. Dayandan alağa qoyma. Mən nə danışıram, sən nə danışırsan. Deməli, bir də baxıram ki, həyətin bu başından, o başına da oğlanlardır, çəpərin qırağından. Hamısı da müayidçi gəliblər.
Bu rəhmətlik nənəm də onsuz da belə ağır xasiyyəti var idi da ana. Belə Allah kəssin xasiyyətini. Hər oğlana yaxınlaşana bir dənə mızqor göndərir elçi düşənlərə. Mızqor qor göndərir. O qədər yoruluram, o qədər bezirəm, yırsımdan oturub ağlayıram. Deyərəm, elə getsə, mən öyüdə qalacam. Lab özünə dedin? Özünə deməyə duxumu var idi mi? İçim qorxurdum ondan. Ürəyimdə dedim, elə ürəyimdə dedim. Ay, nəsə. Mən gedim uşağa baxım, yaxşı? Neynirsiniz burada, Aysel Hanım? Aysel getdi uşağa baxmağa. Sevil xanım, bəlkə də yer deyil, bir xahişim olacaq sizdən. Buyur. Deməli, mənim bir dənə qonşum var. Qonşumun da yaxın adamı var, bir dənə qadındır. Sizin dərnək ona köməklik göstədə bilərmi? Köməyə ehtiyac var. Nədir ki problemi? Tək qadındır, kasıfdır, pulu yoxdur, öyüsüz eşsizdir. Öyü yoxdur da mı? Yeri yoxdur qalmağa. Olar, olar. Qoy, gəlsin dərnəyə. Danışaq, söhbət eləyib, bir şey fikirləşək. Həqqimi? Çox sağ olun, Sevil xanım. Böyük savaba girəcəksiniz. Yaxşı. Narahat olun. Günah, sən bizə bir icazə ver, söhbətimiz var. Nə olub, Anar? Sevil xanım, bu qəzetdə çıxan xəbərlərlə bağlı Ramil bəzi şeyləri qurdalayıb. Türkiyədəki o layihənin komandasını da araşdırıb. Başa düşmədim, nəyə qurdalayıb? Nə problem var ki? Ramil ilə bizim aramızda bəzi problemlər yaşandı. Nə kimi problemlərdə? Nəsə də Sevil xanım, indi biz Ramil ilə bizim aramızda olan məsələdir. Söhbət ondan gelmir. İndi bu adam mənim üstümə şər etməyə çalışır. Mənə zərər vermək üçün bir fürsət axtarır. Aydındır. Sənə belə deyim də, Anar. Biz səndən bu yola bir yerdə çıxdıq. Sizin qayıtmağınızı addım-addım planladıq. Gözəl hekayənizi uydurduq. Və gözəl təqdim etməyə də davam edirik. Düzdür. Və ölkədə məşhur olan Anar Ağayevin problemi mənim də problemimdir. Anlada bildim. Sevil xanım, bilmirəm sizi necə başa salam. Bu Ramil qısqanc və paxıl adamdır. Yəni gedib orada burada ağzına girəni danışır, üstümə şər atmağa çalışır. Yəni deməyim odur ki, biz imkan verməməliyik ki, bu nəsə bir problem yaratsın mənim üçün. Başa düşmədim. İndi biz Ramilin paxıllığı ilə boğuşacağıq. Sən bu işi mənə həvalə elə. Yaxşı, bəs necə eləyəcəksiniz? O da mənim öz işimdir də. Narahat olun. Əsas odur ki, sən bizim başımıza yeni problemlər açma. Bundan sonra. Yaxşı. Yaxşı? Yaxşı. Səbinə, biz o qızıl dükkanına gedəcəyik səndən. Hə, gedə bilmədi ya. Hə, bəlkə deyək ora. Nə deyirsən? Yaxşı. Həm də səndən bir işim olacaq. Danışmalıyıq. Aldım. Sağ olun, Məliç. Açılın deyim, sən mənə təəccübləndirdin. Mən elə bilim, sən xəstəxanadan çıxan kimi qaçacaqsan üstümə. Amma belə olmadı. Mən sənin kimi adamları tanıyıram, siz biraz pula zəifsiz. Hə,
Elə sizin kimi adamlar da camaata pulla almağı xoşlayır da. Ona görə də təcrübələnəsi bir şey yoxdur burada. Sən məni anlarla qarışdırma. Mənim bir neçə istisnalarım var. Nə kimi? Nə kimi? Mən övladlarıma görə hər şeyə hazıram. Ailəvi deyirsən də, bildim. Düz başa düşdüm, ailəmi deyirəm. Ailəmin xoşbəxtliyi üçün də hər şeyə hazıram. Hər şeyi gedərəm. Hətta əllərimi çirkləndirməyə verəm.